Hayatta yaşayırıq hamımız, çok çətin vaxtda yaşayırıq. Biz de bu küçələrdə bazarlıq edirik, bazara getməyə pulumuz çatmır, orada ucuz olur. Və burada görmüşsünüz bu vağzalın yanı, küçələr nə gündədir, bu vedrələrdə əsasən də qadınlarımız. Mən uzun müddət belə əsəbləşirdim, nifrət edirdim. Hətta bəzən çımxırırdım da bula, əvvəl. Sonra yavaş yavaş mən dərk eləməyə başladım ki, axı, bunun taksiri nədir? Niyə 15-20 il bundan əvvəl həmən o qadınlar bu küçələrdə, bu bedrələr əlində, orada o çıxçabın içində oturur, bu cür belə bu vəziyyətdə döyüldürlər. Bunların taksiri nədir? Axı, bunlar bugünə düşüblər. Bunlar bugünə düşüblər. Və bu sözümün qüvvəsi ondadır ki, nəyə gətirib çıxarırlar? Bu əsərlə bağlı söhbətimizdə yenə bu temaya qayıtdıq və Əzizə xanım mənə dedi ki, intiqam. Mən balkondan baxıram Əzizə xanımın evinin altında da. Bütün küçələr bir saat baş alıb gedir o vedrələr, yeşiklər, o qadınlar, əsasən də qadınlardır yanımda. Dedim, mən buradan baxıram, görürəm o soyuğun, yağışın altında, qarın çiskinin altında o analarımız, qadınlarımız yanımda vedrə əlində bütün günü bir şirvana işləyirlər bunlar. Deyir ki, bir şirvan qazansın, axşam getsin, bir çörək alsın, bir pendir alsın, şor alsın, mağalarını, nəvələrini yedirsin. Bax, dedi, budur bizim analarımız, budur bizim qadınlarımız. Mən dediyim odur ki, mənim özümün daxilində gedən bir otəkamül ki vardı, bugünkü bizim cəmiyyətdə baş verən bu eybəcər hadisələrə, xüsusən də qadınlarımızla bağlı vaciyyə, mən Əzizə xanımın sözündən sonra daha da özüm üçün mütləq əmin etdim, yəqin etdim ki, Əzizə xanım... Məsələ bu dəng məsələsi anaların üstüdür. O ana Azərbaycan qadının namus əsiridir. O pis yola getməyəcək. Zorla göndərsən də getməyəcək. O peşon xaricdə falan da orada burada adı bədçanları hep bütün millətlər var. O millətlər heç ala bayraq eləyib ortalığa çıxartmır. O bizi gələ öz heç nəyimizi qalxızır o cürə bir abırçı. Millət var ki, üzr istəyirəm. Millət var ki, o bir iqtidasında onun qızları kilisədə gedib özünü təqdim eləyəndən sonra bir sıra qonaqlara ərə getmək hüququ qazanırdı. Görüm o millət bunu yazır bir yerdə bildirir, amma bizimkiləri qoy ortalıqda iki dənə axmaq orada bir dənə iş görüb, onu qalxısın bütün millətin adına bağışla mənə. Çünki mən, arkadaşlar, mənəvi bir dayaq tapırdım, tapdım. Əzizə xanımın mənə ilə o söhbətindən və mən belə adam hiss eləyəndə ki, tək deyil öz fikirlərində, öz düşüncələrində, onun üçün bir növ təskinlik olur. Amma bu günləri mən bilirəm ki, biz burada durub tək doğrudan da elə Əzizə xanım haqqında mən çox danışa bilərəm, hamıdan çox bəlkə də mən danışa bilərəm, Əzizə xanım uzun müddət mənim qonşum da olur, belə indi də qonşuyur, laf qapı bir qonşum olur, bir aramış, bir kin aramışdır. Ona görə də həm bir qonşu kimi, həm bir ana kimi, həm xala, bibi, sahib, yansı kimi, naşir kimi və s. Amma doğrudan da bu günləri Əzizə xanım bax burada görürsünüz, bir balaca müdaxiləsi ilə nə gözəl emosional sözlər deyir, gözəl fikirlər söyləyir və bunun bizə ehtiyacımız var. Bir anda ki, yığışmışızdır, hər gün bir-birimizlə görüşmürük. Həmən Əzizə xanımın da səsini eşidək. Bana görə istəyirəm ki, Əzizə xanımın o duanı qəbul edər ki, sən o duaya münasib də bir həyat yaşayasın. Elə sən pis əməldə olub, sonra da dua edəyəsən, sizlər söhbət keçmir. Mən burada ümumiləşdirirəm, xalqı götürürəm. Bu günləri mən fikirləşirəm, çoxdan bəri fikirləşirdim bu zəlzələ, bir neçə hadisə barədə bu fikirdə idim. Zəlzələ bu fikrimi mənim deyəcəyim hansı fikrimi bir dəfə daha, necə deyərlər, altından bir xət çəkdi, onu qabartdı bu fikri. Bu da nədir? Mənə elə gəlir ki, bizim həyatımızda, xüsusən son illər, nəsə bir yaramaz bir hadisə baş verir. Biz nəsə düz yaşamırıq. Biz Azərbaycanlılar düz yaşamırıq. Kimsə deyər ki, keçid dövrüdür, nə bilim, nədir, iqtisadi durum belə gəldi, falan getdi. Və bunların, axı, bu o demək deyil ki, xalq özü, öz taleyini, öz iradəsini göstərmək üçün nəsə etməməlidir. Nəyisə görməməlidir. Hansı düz yollansa getməməlidir. Elmdən, marifdən bu asatlıqla əl çəkməməlidir. 20 ildən sonra bizim cəmiyyətdə yüzlərlə, minlərlə insanlar olacaq ki,
kitap okuyabilmeyecek, gazete okuyabilmeyecek, bir mektup yazabilmeyecek. Ona göre ki o uşaqlar bugün küçələrdədir. Maşın yiyorlar, maşın təkəri yiyorlar. Mən onların hamısını görürəm. Evi yoxdur. Məktəbdən qaçırlar. Bu tək onların bəlası deyil axı. Və deyirəm bəlkə Əlizə xanım kitabdan qaçırlar. Bu həmən yazıçılardır. İntiqam orada öz əsərlərini çap edib elə. Heç mən özümə şey yazmıram. Yenə də o yazıçılar, yenə də o və üstə gəl calanlar bugünkü çox istedadlı calanlar da var, var olsunlar. Bunlar da gəlir. Və niyə 1000 tirajı olan bir jurnal satılmır? Mən buna dəhşətə gəlirəm. Heç kim mənə deyə bilməz ki, Azərbaycan jurnalının səviyyəsi aşağı düşüb ona görə satılmır. Yox. Həmin duada yazır ki, Allah zəlzələni sənə imtihan göndərir. Əgər sən zərrə qədər xeyir eləmişsənsə, ona xeyirdə qalacaqsın. Əgər sən zərrə qədər pisliyə eləmişsənsə, cəzanı çəkəcəksin. Həmin duada bu yazır. O evvel de duvarı diyelim sizden eşiden. Ona göre ki bu doğrudan hamını narahat edeyim. Bugün öyle aileler var ki evlerine kaydabilmirler. O korku istisamlarından çıkmayayım. Ama o esas his, o milli gayret hissi, vatan namına yaşamak hissi, bir iş görmek, edebiyat. Bu kadar işte eğer buna mukabil bir sözünüz varsa yine size eşitmeyi bizim için hem şey.